Təqdim edəcəyimiz bu gözəl həyət evi Sabunçu rayonu Maşdağ qəsəbəsində yerləşir. Şəxsi özünə tikili 8 sot torpağın içərisində özü sənətində xüsusilə marqa yaşayış məntəqələri təyinatı. Ev 8 daş kürsünün içində 2 mərtəbə monolit beton 5 otaqlı həyət evdir. Əslində 5 otaqdan amma inansa yuxarıdakı girəcək də bir otaq sayılır. Onu xüsusən vurğulamalıyam. Adətən 2 mərtəbədə birisi də birinci mərtəbəyə kürsü qoymurlar. Bax, şəxsi fikir olduğu necə bilinir? Birinci mərtəbə özü 8 daş kürsüdədir. Evin sol tərəfi açıq qarajdır. Bir neçə maşın, Allah daha da artığını qismət eləsin, rahat şəkildə qarajına belə deyim, girir. Geniş darvaza qoyulub, əslində o da giriş qapısı ayrıdır, böyük qapısı ayrıdır, amma alan adam dəyişə bilər onu. Orada həyətçi sanitar qovşaq, kladovkadır, heç ora girmə. Qorxudan qapını açmadım. Evdə hal-hazırda yaşayış yoxdur. Solda belə gözəl şəlaləsi var. Qoşulu deyil, təkrar edirəm. Hal-hazırda evdə yaşayış yoxdur. Qismən əşyalı, qiyməti, start qiymət 150.000 manatdır. Real müştəriyə təbii ki, endirim olacaq. İnanın, torpağın sotunu, evin hesablasaq, yəni 150.000 həqiqətən çox qəşəng super qiymətə çıxır. Həyətində bir neçə meyvə ağacları var. Qış dindir, üstü boşlu biz bilmirik. Bir dənə iydi ağacını görürüm, tanıya bilirəm. Qalandakı özün nə istəyirsən ək. Bütün kommunal sistemləri var. Hər birinin sayğacı qoyulur. İstilik sistemi kombinə və mətbəx istipoldur. Keçə evin içərisini göstərəcəm. Qabağı aynəbəkdir. Bunun üstün cəhəti bilsin nədir? Qışda bax, burada gəldiyin palçığı yağışda. Soyundun, ayaqqabıları yağış ıslatmır. Bir dənə qonaq otağı mətbəx buradadır. Qalan hamısı yataq otağı yuxarıdadır. Mətbəxinə bax, qonaq otağına bax nə boydadır. Burada uşaqlar qaşlı üstü oynaya bilər. Bura oturma hissəsidir. Orada da solda TV stentidir. Televizor belə deyək, güşəsi. Aşağıda pilləkənin altı kladovkadır. Həm də kombi orada yerləşir. Evin kombisi radiatoru var. Qismən əşyalıdır. Yəni müəyyən əşyaları evyəsi qoya bilər. Müştəri tanısın, hansı əşyaya ehtiyacı varsa götürməsin. Qiymətə daxildir. Yer istipoldur. O heç. Bura kollektor sistemi çəkilir. Mətbəx mebeli, qazı, aspiratoru, mebel hamısı qalır. Normalda vəziyyətdədir. Keçə yuxarısını göstərim. Pilləkəni, mərtəbə arası monolit betondur, pilləkəndə tökmə betondur. Bax, görsən, betondur, üstünə də taxta döşüyüblər, belə deyim. Solda, indi pərdə ilə bağlıdır, boydan boya pəncərə qoyulub ki, hər zaman bura işıqlı olsun. Balkonunu göstərim, aqa. Bütün qonşuların həyətini görsün. Bax, buranı deyil, burada görsünüz necə genişdir. Frixojadan da böyükdür hissəsi. Solda bir yəni yataq otağıdır. Qismən əşyalı. Hansı əşyaya ehtiyacı olarsa danışarıq. Üyəbiyəsindən qoyarsınız. Qoyar sizin üçün. Bir dənə yenə yataq otağı. 1, 2, 3, 4. 4 yataq otağı burada. Bir dənə qonaq otağı aşağıda. 5 otaq demişəm. Düz demişəm. Növbəti yataq otağı. Və sonuncu yataq otağı. Sanitar qovşağı. Sanuzeli. Bu qədər çox danışırım ki, boğazım da olsun. Yuxarı mərtəbədədir. Bütün aksesuarları var. Təkrar edirəm, özünə tikili evdir, qoşadaşlar, aşağıda, yuxarıda. Aşağı kubik, yuxarı kərpiç deyirlər, hamısı kubikdir. Belə əzlərim, qiymət 150.000 manatdır. Real müştəriyə təbii ki, üyəsi tərəfindən indirim olacaq. Sənəti də qupçada təkrar edirəm. Videonu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.